Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan Milli Elmlər Akademiyası Prezidenti Katibliyinin rəisi Eldar Əmirovun həbsinin təfərrüatları məlum olub. Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin əməkdaşları tərəfindən saxlanılan Əmirov barəsində çoxsaylı şikayətlər olub. Şikayətlərə əsasən Əmirovun işə düzəltmə adı ilə pul yığması ilə bağlı olduğu deyilir. İddia olunur ki, o pulla işə adam düzəldirmiş. Lakin Eldar Əmirovun başqa əməllərinin də üstünün açılacağı istisna edilmir. Daha bir məlumata görə isə Eldar Əmirov barəsində artıq məhkəmə qərar var. Belə ki, Nərmanov rayon məhkəməsi Əmirov barəsində 30 sutka həbs qərarı çıxarıb. Milli Məclisin bugün keçirilən plenar iclasında dini etiqad haqqında qanuna dəyişikliklərin ikinci oxunuşda müzakirəsi zamanı deputat Məlahət İbrahimqızı və parlament sədrinin müavini, İctimai Birliklər və Dini Qurumlar Komitəsinin sədri Vəzail İbrahimli arasında mübahisə yaranıb. Deputat Məlahət İbrahimqızı çıxışında bütövlükdə molaları qara geyimdə görmək istəmədiyini deyib. Qeyd edək ki, parlamentin fevralın 1-də keçirilən iclasında dini etiqad azadlığı haqqında qanuna dəyişikliklərin birinci oxunuşda müzakirəsi zamanı deputat Məlahət İbrahimqızı qadın mollaların savadsızlığı və cəhalətlə bağlı məsələlərin qanunla tənzimlənməsini təklif etmişdi. Milli Məclisin bugünkü iclasında isə qanuna dəyişiklikləri ikinci oxunuşda müzakirəyə təqdim edən vitse-spiker Fəzail İbrahimli deputatın ötən iclasda qaldırdığı məsələyə münasibət bildirərkən deyib ki, yer üzündə cəhalətə qarşı qanunun qəbul olunduğu və ya orada cəhalətin kökünün kəsildiyi ölkə yoxdur. Daha sonra İbrahimli Cəlil Məhəmməd Qulzadənin Ölülər piyesindən bir neçə stat səsləndirib. İbrahim qızı isə bugün İbrahimliyə cavabında bildirib ki, bütün sahələrdə belə hallar var. Biz bugün cəmiyyətdə gördüyümüz negativləri deməliyik. Heç kəs də sizə səlahiyyət verməyib ki, yetənə daş atasız, yetməyənə də güllə atasız. Mən parlamentə dünən gəlməmişəm. Mənə 5 dəfə etimad göstərilib. İnsanlar nə etsin? Mollanı dəvət edir. Fəzail müəllim, bu sizə yaraşmaz. Siz məni nümunə çəkməməlisiniz. Sonuncu dəfə sizə bildirirəm, deyə o vurğuluyub. Fəzail İbrahimli öz növbəsində qeyd edib ki, Məlahət İbrahim qızının heysiyyatına toxunan nəsə deyibsə üzr istəyir. Mən burada sizin suallarınızı gündəmə gətirdim. Burada cəhalətlə bağlı fikirlərimi bölüşdüm. Mən çox mat qaldım. Onu deyim ki, siz bu ideyanı Hacı Salmandan alırsınız, deyə Fəzail İbrahimli bildirib. Azərbaycan ordusunun mövqeləri atəşə tutulub. Ermənistan silahlı qüvvələrinin bölmələri fevralın 14-ü saat 18:45-dən başlayaraq Basarkeçər rayonunun Zərkənd yaşayış məntəqəsində yerləşən mövqelərindən Kəlbəcər rayonunun Barmaqbinə yaşayış məntəqəsi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini heç bir səbəb olmadan fasilələrlə atıcı silahlardan atəşə tutub. Müdafiə Nazirliyindən verilən xəbərə görə fevralın 15-i saat 01:40 radələrində Tovuzqala rayonunun Çınarlı yaşayış məntəqəsi istiqamətindən Tovuz rayonunun Ağbulaq yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərimiz də atəşə tutulub. Ləğv edilmiş kütləvi informasiya vasitələrinin inkişafına Dövlət Dəstəyi Fondunun sabiq icraçı direktoru Vüqar Səfərli və onunla ittiham olunan Nadir Məmmədov, Şahin İbrahimov və Telman Tahirovun hökmdən verdikləri apellyasiya şikayəti üzrə məhkəmə iclası başlayıb. Bakı Apellyasiya Məhkəməsinin hakimi Faiq Qasımovun sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxslərin anket məlumatları dəqiqləşdirilib. Prosesdə Vüqar Səfərlinin vəkili Hikmət Əliyev vəsadət qaldıraraq məhkəmə baxışının
qismən istintaqla keçirilməsini istəyib. Məhkəmə vəsadətə qarşıdakı iclaslarda baxılacağını bildirib. Məhkəmənin növbəti iclası martın 1-nə təyin olunub. Qeyd edək ki, Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Vüqar Səfərli cəzasını ciddi rejimli cəza çəkmə müəssisəsində çəkməklə 10 il 6 ay müddətinə azadlıqdan məhrum olunub. Hökmdən narazı qalan Səfərli apellyasiya şikayəti verib. O, barəsində bəraət hökmünün çıxarılmasını istəyir. Bakıda məktəblilər arasında kütləvi dava baş verib. Hadisə Xətai rayonunda yerləşən 116 sayılı məktəbin yaxınlığında baş verib. Davada iştirak edən yeniyetmələrin də həmin məktəbin şagirdləri olduğu bildirilir. Hadisənin hansı səbəbdən baş verdiyi hələlik məlum deyil. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, məsələ hazırda araşdırılır. Yayılan görüntülərdən məlumatlıyıq. Hazırda araşdırma aparılır. Nəticə barədə məlumat veriləcək deyə mətbuat xidmətindən bildirilib. Yaxşıyam, hamısı verəcəm polisə. Amnistiya aktının şamil edildiyi şəxslərin sayı açıqlanıb. Ədliyyə Nazirliyindən verilən məlumata görə 15 fevral 2022-ci il tarixinə Nazirliyin Penitensiyar və Probasiya xidmətləri həmçinin aidiyyatı məhkəmələr tərəfindən 8 noyabr Zəfər günü münasibəti ilə amnistiya elan edilməsi haqqında Milli Məclisin 5 noyabr 2021-ci il tarixli qərarı 12.570 nəfərə tətbiq edilib. Onlardan 5.009-u penitensiyar, 6.759-u probasiya xidmətləri tərəfindən tətbiq edilib. Eyni zamanda amnistiyanın tətbiqi nəticəsində 8.138 nəfər ayrı-ayrı cəzalardan azad olunub. 3.630 nəfərin isə cəzası azaldılıb. Rusiya Ukrayna ilə sərhədyanı bölgədən qoşunlarının bir hissəsini geri çəkməyə başlayır. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, Qərb və Cənub hərbi dairələrinin bölmələri təlimlərdən sonra öz bazalarına qayıtmağa başlayır. Döyüş hazırlığı tədbirləri yekunlaşdıqca qoşunlar həmiş olduğu kimi daimi dislokasiya məntəqələrinə kombinə edilmiş yürüşlər edəcəklər. Cənub və Qərb hərbi dairələrinin bölmələri tapşırıqları yerinə yetirərək artıq dəmir yolu və avtomobil nəqliyyatına yüklənməyə başlayır. Və bugündən öz hərbi qarnizonlarına hərəkətə başlayacaqlar deyə nazirlikdən vurğulanıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə fevralın 16-sında Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal-şərq küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 2-4, gündüz 7-10 dərəcə, Bakıda gecə 2-4, gündüz 8-10 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 770 mm civə sütunu, nisbi rütubət 60-70% təşkil edəcək. Azərbaycanın rayonlarında havanın arabir yağıntılı olacağı, dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Gecə və səhər saatlarında duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 0-5, gündüz 7-10 dərəcə isti. Dağlarda gecə 5-10 dərəcə şaxta, gündüz 0-5 dərəcə şaxta olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.